İranda hicab taxmayan qızı küçədə sürüdülər. İranda molla rejiminin insanlara, əsasən də qadınlara qarşı amansız rəftarı davam edir. Muğayn TV xəbər verir ki, daha bir hicab taxmayan gənc qız rejim tərəfindən şiddətə məruz qalıb. Belə ki, əxlaq polisləri hicabdan imtina etmiş qızı küçədə sürüyüblər. Qızın çarəsiz anları lentə alınıb. Həmin görüntüləri sizə təqdim edirik. Röya Ağayeva, Anar Məmmədov, Cavid Əhmədov, Muğayn TV.